Ignis qrupunun onların böyük hitləri 1971-75 albomu dünya tarixində ən çox satılan albom olub. Bu barədə ABŞ-ın səs yazan kampaniyalar assosiasiyası informasiya yayıb. Məlumata görə, qrupun 1976-cı ildə işıq üzü görən bu albomu 38 milyon nüsxə satılıb. Qrupun Hotel California albomu da reytingdə yer tuta bilib. Albom 26 milyon nüsxə satılmaqla reytingin 3-cü pilləsində qərarlaşıb. Qeyd edək ki, indiyə qədər reytingin ilk pilləsini 33 milyon nüsxə satışla Michael Jackson'ın Thriller albomu tutmuşdu.